Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ben bir müddət öncə bizim yani Elvin Əzimov adlı bir rafizi ilə Qur'anın təhrifi haqqında mübahisələrimiz oldu və son məqam o yerə gəldi ki, artıq o etiraf etdi ki, bəli, yəni Qur'anın təhrifi etiqadında olan alimlərimiz var. Yəni əxbarilər dedi. Əxbarilərdən Qur'anın təhrifinə inananlar, bu etiqadda olanlar olub, bəli. Və mən də ondan tələb etdim ki, o zaman tamam, çıx o hallar haqqında yəni öz mövqeyi bəyan et. Sən onları təkfir edirsən, onlardan bərisən, yoxsa yəni qəbul edirsən o alimlərə, baxmayaraq ki, onlar Qur'an-ı Kərimin təhrifin etiqadında olublar. Və buna cavab vermədi, çıxdı bir yazı paylaşdı öz səhifəsində. Onu da sizə göstərəcəm. Və ilk öncə bildirmək istəyirəm ki, bəziləri elə bilirlər ki, bu əxbari deyildikdə hansısa başqa bir firqədir. Hətta şərhlərdə də oxuyuruq ki, yəni əxbarilər deyir, şiələr deyir ki, elə əxbarilər ilə şiələrdir. Yəni şiə məzhəbinin elə böyük alimləridir. Sadəcə əxbari nəyə görə deyirlər? Çünki xəbərə, yəni Əhl-i Beytdən gələn, yəni imamlardan gələn nəqillərə, hədislərə etimad göstərdikləri üçün. Yəni onlar hədislərə bağlıdır və hətta belə deyək, qiyasdır, ictihaddır, yəni müəyyən bu usul fiqhdə müəyyən şeylər, onları inkar edirlər. Yəni əsasən bunların ehtimam göstərdiyi yəni xəbərlərdir, nəqillərdir, hədislərdir. Və həmçinin var usulilər. İndi hal-hazırda biz əxbarilərdən deyə bilərik ki, yəni əxbarilər yəni başqa bir firqə deyil, hansısa bir yəni ayrı bir şey deyil. Elə şiələrin mötəbər alimləridir əxbarilər və misal olaraq da biz gətirə bilərik ki, yəni Hurrul Amil olsun, Tabarsi olsun və ya Məclisi olsun, Ni'mətullah el-Cəzairi olsun və nə qədər belə adlar çəkə bilərik ki, bunlar yəni şiə məzhəbinin böyük alimləridir. Və indi isə baxaq Elvin Əzimovun bu haqda yəni paylaşımına. Öz kanalında, YouTube kanalında yazıb ki, baxın, uşaq söhbətlərini, elmi məhrum uşaq söhbətlərini qoy qırağa, gəl sübut elə. Yəni sübut elə nəyə deyir? O deməli müəyyən orada alimlər adı çəkdik biz. Qur'anın təhrifi etiqadında olan və o nə dedi? Dedim, yəni bunları bildik. Əxbarda, yəni qəbul elədik. Burada müəyyən adlar var, onları da bizə bildir ki, harda deyiblər, necə deyiblər. Mən dedim, tamam, problem yoxdur, bildirərəm. Amma hal-hazırda sən ki, nəyə etiraf elədin? Etiraf etdinmi ki, bunlar Qur'anın təhrifinə inanırlar? Tamam, o zaman birinci ilk olaraq bunlar haqqında mövqeyi bildir, nə deyirsən onlar haqqında və daha sonra biz keçək, bunlardan gətirək və bir şey gəlmədi. Belə bir yazı paylaşıldı və bu yazını oxumamışdan öncə həmçinin demək istəyirəm ki, bir var, yəni bunlar nə deyir? Yəni xətadır da eləyib. O etiqadda olub, Qur'anın təhrifi etiqadında olub bu alimlər, amma eybi yoxdur, indi xəta ilə biz onlarla razı deyilik, qəbul etmirik və normal, okey, problem yoxdur. Amma bir məqama da diqqətinizi yəni cəlb etmək istəyirəm. O da bunlar deyirlər ki, başqa vaxtı, yəni imamət əqidəsində olmayan, yəni imamlardan birini belə qəbul etməyən imamətini kafirdir. Yəni imamət 12 imam əqidəsində olmayanları bunlar kafir deyirlər və hətta bunların kitablarına baxsaq görərik ki, yəni biabırçı sözlər deyiblər. Yəni hətta rəvayətlərində var ki, bizim şiələrdən başqa, yəni imamçılardan başqa, şiələrimizdən başqa hamısı digərləri heyvan kimidirlər və əvladul buğat, fahişə evladlarıdır və s. biabırçı söhbətlər var. Və iman gətirənləri kimlərdir vəsf etdiyi zaman orada o vəsflərdən biri nədir? İmaməti qəbul edənlər, imamətə iman gətirənlər. İlki Əlidir, radiyallahu anh, sonuncu da Mehdi. Yəni 12 imam ki var, bunların imamətinə tam olaraq yəni iman gətirməlisən. İmamət etiqadında olmayanlar kafirdirlər. Yaxşı, burada rahat belə təkfir eləyirsiniz. Bir dənə imamı belə biri o etiqadda olmasa,
sizin olduğunuz etiqadda rahatçılıqla, asanlıqla kafir hesab edirsiniz. Bəs nə oldu? Quranın təhrifi məsələsi gəldikdə yəni xəta eləyib deyib keçirsiniz. Gəlin baxaq, Elmi Əzimov yazıb ki, Elmi Məhrəmov doğrudan da sənin şiə mənbələrindən xəbərin yoxdur. Tarix boyu bəzi əxbarilərin Quranın təhrifinə inandıqlarını bizim alimlər etiraf edib. Yəni etirafdır bu da. Bu barədə onlara qarşı kitablar yazılıb və tənqidlər bildirilib. Yəni tənqid ediblər sadəcə, yəni bunu bil. Sən elə düşünürsən ki, bunu təkcə mən deyirəm və sən mənim etdiyimdə səhv tapırsan. Yəni tək mən deyiləm. Bizim alimlər belə bilirlər, yəni bu barədə yəni bunu qəbul edirlər yəni. Sonra nə deyir? Get Google-da araşdır, şiə etiqadlarında Quranın təhrifinə inanmaq hansı hökmə malikdir? İndi hökm məsələsi gəlir. Yəni ilk olaraq səndən soruşuram ki, yəni sənin bunlar haqqında etiqadın nədir? Belə rahat, asan çıxıb deyirsiniz imamət məsələsindəki imaməti sizin kimi, yəni etiqad etməyən imamət məsələsinə kafirdir. Amma burada nə deyirsiniz? Çox onu dinən bilim də, yəni bilək, cəmaatımız bilsin ki, yəni siz Quranın təhrifinə etiqad edənin hökmünü nə görürsünüz? Və bu uşaq söhbətləridir deyir və atdığım böhtanlara cavab ver. Fadıl ibn Şazan, Kuleyni və digər isnadları gətir. Bir həftə vaxt verim. Mən də dedim ki, yəni bunlar problem yoxdur, bunları gətirərik. Bunların gətirilməsində problem yoxdur. Fadıl ibn Şazandır, Kuleynidir, problem yoxdur, gətirərəm. Sadəcə bunları mən bu dəqiqə gətirdim sənə, misal olaraq. Nə dəyişəcək? Sən mənə birinci, bu ki, etiraf etdiklərim var və alimlərin də etiraf eləyirlər, onlar barəsində öz mövqeyi bildir. Və daha sonra baxın, burada elə öz aralarındakı söhbətlərə fikir verin. Mən sizə göstərirəm bunu. Bunlar hamısı elə şiə əqidəsində olanlardır, şiələrdir. Şiə Azərbaycan 313, sonra Səqaleyn etiqad, baxın bunların səhifəsinə kimi girib baxa bilərsiniz. Yəni özləri belə, buradan açıq-aşkar bu yəni hivardan, bu söhbətdən görə bilərsiniz ki, bunlar etiraf eləyirlər, qəbul eləyirlər ki, bəli, deyənlər olub. Bu alimlərdən bu sözü deyənlər olub. Sadəcə açıq-aşkar bunu çıxıb demirlər və onlar barəsində etiqadlarını bildirmirlər. Xəta da deyib keçmək də, bunu da demək istəmirlər, xəta eləyiblər də. Və ya çıxıb kafirdirlər, Allahın kəlamında, yəni Quran-ı Kərimin təhrifinə etiqad ediblər, bunlar kafirdirlər, biz bunlardan bəriyik, zındıqdılar və s. bu şeyləri də deyə bilmirlər. Qalıblar belə bir cavab verə bilmirlər. Yenə də haqqı axtaran üçün hər şey göz qabağındadır və baxın, qalanını artıq sizə buraxıram. Və subhanəkallahumma və bihamdik, əşhədu ən la ilahə illə əntə, əstəğfiruka və ətubu ileyk.